Necatın donuru Reyhan imiş. Xəstə kağızlarına icazəsiz baxa bilməzsiniz. Həkim, Necatın donuru Reyhan imiş, hə? Bu sirdir. Siz baxmalı səhv edirsiniz. Ay həkim, neçə gündür Necatın dilindən Reyhan adı düşmür. Deməli, buna görə imiş də. Reyhan neçənci dəfə də gəlir uşağın yanına. Reyhan xanım çox xahiş eləyib ki, heç kimin xəbəri olmasın. Siz məni də pis vəziyyətdə qoyursunuz. Yox, həkim, yaxşı ki, mən gəldim bura. Yaxşı ki, sizin otağınızda gözlədim sizi. Çox sağ olun, həkim. Ayrılmağımızın səbəbini öyrənə bilərə? Soruşma. Belə olması daha yaxşıdır. Hə, yaxşı oldu. Sən necə istəyirsən, elə də olsun. Yəqin ki, fikirləşmirsən də, belə deyib yola salacam səni. De görüm, nə olub? Ayaz, mən bura ayrılmaq üçün gəlmişəm. Əlindən tutub romantik gün keçirmək üçün deyil. Fidan, bir vaxtlar mən də gəlmişdim səndən ayrılmağa. Amma hansı ki dərdindən dəli divan olmuşdum. Yadındadır onda mənə nə dedin? Dedin ki, Ayaz, biz uşaq deyilik. Mənim üstümə bəhanələrlə gəlmə. Eyni şey deyil. Mən fərqli bir şey görmürəm orada. İndi də görüm, ayrılmağımız üçün yaxşı bəhanələrim var. İlkinə görə ayrılmaq istəyirsən mənlə? Sən ilkini öldürənləri tapacaqsan, onlarla mübarizə aparacaqsan, tək başına. Və qorxursan ki, onlar mənə nəsə eləyər, ona görə də məndən ayrılırsan, mənə bu işlərdən uzaq tutursan. Budur məsələ. Üstümə gəlmə. Ayrılmaq istəyirəm. Bir də mənə axtarma. Ona görə də təəssüf edirəm, biz sizə uşaq verə bilməyəcəyik. Sizin haqqınızda sorğu göndərmişdik. Mənfi rəy gəlib. Ailənizcə də tərcümə halınız ürək açan deyil. Biz elə ən çox bundan qorxurduq. Biz pis insanlar deyilik. Biz o uşaq öz balamız kimi sevib böyüdəcəyik. Sizin kimi neçə-neçə insan gəlir bura, bu uşaqlara sahib olmaq istəyir. Amma biz hər adama, hər insana uşaq verə bilmərik. Çünki onların məsuliyyəti bizdədir. Bəlkə bir son şans versəniz? Risk edə bilmərik. Sizin evdə yetərincə problem yaşamış insanlar var. Ona görə də bu uşaqları biz sizə verə bilmərik. Ürəyə biz nə vaxt istəsə də gəlib yoxlaya bilərsiniz. Ömür boyu gəlib yoxlayası deyilir ki. Həm də böyük bir problem var, sizin daimi yeriniz yoxdur. Bax, indi siz uşaq həvəsindəsiniz. Amma oturub fikirləşəndə ətraflı fikirləşin. Bu uşağın sabah maddi mənəvi istəkləri var. Onları yerinə yetirə biləcəksiniz. Biz özümüzə çox əmin idik. O uşaq da çətinliyə çəkməyəcəkdi. Sadəcə sübut eləmək işləyimiz olmadığı üçün susuram. Nə desəm, məsləhət elə olsun. Hara gelmək istəyirsən?
Mən səndən hər yer maraqlıdır, hər yer qəşəngdir. Fərqi yoxdur. Aman. Amudan əvvəlki cümlənin mənası qalmadı. Biraz gözə görünməyə, sonra başımıza problem çıxmasın. Yalnız da vaxtımız azdır. Boş-boş söhbətlərlə bunu doldurmayaq. Ana burada niye durmuşsun? Küsmüşsün zaten ha. Uzaqdan durup həsrətlə niye baksan? Oğlum, indi geldim de. Ne söz çıxardırsan yine? Əmi! Əmi onu. Serdar. Nazım əmi, əmi. Ha. Əmi öyrəndim. Hər şeyi öyrəndim. Bir sakitləş görək nəyə öyrəndin. Əmi Nicat hələvələrdən Reyhan demirmiş. Nicata donor olan Reyhandır. Qara ciyəri Reyhan verib Nicata. Ağzın ürəyində qaldı. Oğlun istədi deyə mən də razılaşdım. Yazıq neynəsin? Balamı sonsuz elədin. Vaxtında onu ata eləsəydin, indi onun bunun uşağında gözü qalmazdı. Yalandan sənin problemlərini boynuna götürüb, güya uşağı olmur. Pis olmayın. Xeyirlisi budur. Yaxşı olar hər şey, ürəyimi sıxma. Qalanları hanı bəs? Düşən nə axtarsan? Şirkətimin ikisi yoxa çıxıb. Qurumağın gözləyirdim neçə gündür. Bəlkə anan götürüb xəbərin yoxdur. Mən heç deyəl vurmamışam. Yox, dəqiq ipdən asmışdım. Heç nəyi yığmamışdım. Bunları kim yerə atıb? Biz heç vaxt onları yerə atmırıq. Nə oldu? Dünən çölə qoyduğum süt. Bugün paltarlarım yoxa çıxdı. Həyatımı mənə qaytardığın üçün çox sağ ol, Reyhan.
Kızım, seninle köbut danıştık. Bizi bağışla. Tanrının sayesinde, senin vasitenle Nicatımız indi nefes alır. Siz hardan bildiniz? Kızım, bu boyda yaxşılığı gizletmek düz olmaz. Ömür boyu sənə borçlu qalacaq. Səni Nicat'a karşı ancaq sevgi görmüşəm, həmişəm. Nicat da səni yaman çox istəyir. Həmişə sizin belə münasibətlərə sevinmişəm ancaq. Mən istəmirdim, biləsiz. Sən bizə dərs verdin, kızım. Arada olanlara baxmayaraq, sən insanını yaddan çıxartmadın. Elədiyin yaxşılığı qışqıra-qışqıra demədim, gizlətdim. Bu dünyada elədiyimiz hər əməl, hər hərəkət, hər söz qalıcıdır. Sən bu əməlində nə olur olsun, öz qiymətini alacaq. Elədiyin bu yaxşılıq mütləq özünə qayıdacaq. Rəşid? Sənin sözün yoxdur. Sən məndən pul istəyəndə doğrudan pulum yox idi sənə verməyə. Mən özüm maaşa baxırdım. Biləndə ki, Nicat üçün pul yığırsa, hətta öz maaşımdan bir hissəsini də köçürdüm. Amma başqa əlimdən gələn heç nə yox idi. Tək canımı verə bilərdim ona. O da Nicat üçün fəda olsun. Reyhan, bağışla. Özümə baxmağa utanıram. Yanında da bir dəfə dedin ki, həyatda yaxşı adamlar da var. Sən onlardan biriymişsən. Mənə deyirdin ki, yorulmusan. Mən də çox pis danışdım. Mən də doğrudan yorulmuşam. Özümdən, elədiklərimdən yorulmuşam. Mənim adam olmayacaq. Bacarsansa sən də məni bağışla. Elədiklərimin yanında nə desəm, mən həssas qalır. Yox. Ayazı təhlükəyə atıram. Ona görə də ayrılmaq istədim. Amma bildiyim bir şey var, bu məsələnin axırına qədər gələcəm. Yaxşı, danışarıq. Vaxt eləyə, görüşək. Yaxşı, sağ ol.
Bir bəhanə tapdın. Nə üçün? Məndən ayrılmaq üçün. Bəlkə bu da bəhanə. Bəlkə yox, elə budur. Haradan tapdın bunu? O gün yanıma gələndə həyəcanlıydım. Sonra da əlinlə nəzi batanda gördüm. Sən də çıxanda götürdüm, oxudum. Ayaz, sən təhlükəyə ata bilmərəm. Bəs səncə mən sənə təhlükəyə ata bilərəm, Fidan? Bax, ona görə də deyirəm ki, ayrılmalıyıq. Məndən narahat olma deyə. Fidan, mən sənə görə həyatımdan da keçərəm. Amma səni tək qoymaram. Səncə bir dənə belə məktuba görə mən geri çəkilə bilərəm. Mən neyliyim, adam tutum səni güddürüm. Məncə ehtiyacı yoxdur. Onun əvəzinə gəl bir yerdə olaq. Bir olaq. Nə eləyəcəksə də bir yerdə eləyək. Ayaz. Danışma Fidan, ehtiyac yoxdur. Mən qərarımı vermişəm ikimizin də yerinə. Ayrılmırıq bu qədər. Söhbət uzatma. Salam. Ayaz, Araz çox pis deyə. Mən gələndə haradansa qayıdırdı. Hal özündə deyil. Özüm danışaram, narahat olma. Reyhan, salam. Salam. Nicata donor olacaq qədər ürəyə sahib olduğumu bilmirdim. Ürəyimizin için özümüzdən başqa heç kim bilmir. Hərdən yaşadıqlarımız ürəyimizin içindən xəbər verir. Ürək elə şeydir ki, ondan saatlarla danışmaq olar, amma gecikirəm. Mən sənə Nicata görə sağ ol deyəcəkdim. Yenə olsa yenə eləyərdim. Hələlik. Sən böyük bir villa gözləyirdin, hə? Yo, çox şirin evdir. Hə, çox sağ ol. Gəl, keç, keç. Salam. Salam. Bu da haqqında danışdığım Nübar. Xoş gəlmişsən. Çox sağ olun. Bu da mənim yoldaşımın valideynləridir. Ata-ana saydığım, ata-ana qədər sevdiyim Şəfiqə ana ilə Nazim əmi. Şad oldum. Hə, Nübar axşama qədər bizimlə olacaq. Yəni, axşamları çıxmaq şərti ilə səhərdən gəlib işlərini görəcək, sonra gedəcək evə. Əgər sizə də bir problem yoxdursa... Yox, heç bir problem yoxdur. Əsas odur ki, sən işləyib çox yorulmayasın, qızım. Çox sağ ol. Çox sağ ol. Yaxşı, yaxşı, gedək. Sən bu paltarları ged orada yer-beyir elə. Mən də sənə indi telefonu da verim. Əgər kimsə zəng eləsə cavab verərsə. Yaxşı, gəlirəm mən də. Mən qızı araşdırmışam. Qız çox normal qızdır. Ailəsi, özü, valideynləri çox sakit adamlardır.
Yani özünün de hiç kimden işi yoktu, hiç kimin de onun da işi yoktu. Hı. Normal kızdı. Esas odur ki, sen ona inanırsansa, biz de inanırız. Ha, başımıza o kadar şeyler gelip ki, o kadar adamlar görmüşük ki, ona göre de araştırmadan getirebilmezdim onu eve, razı olmazdım yani. Hiç vaxt mənə bağışlamayacak. Yok kızım, biraz da səbr elə, biraz döz. Nasıl deyib sənə? Yox, Nazim heç nə deməz. Amma mən görmüşəm, gizlicə sənin mahnılarına qulaq asırdı. Kamran, her işte bir hayır var deyiblər. Ürəyi sıxma. İnşallah öz balan olar. Sən mənə fikir vermə. Ged öz məsələ bəllirə. Reyhandan barış. Səncə bu barışmaq üçün yetərli səbəbdir? Bundan böyük səbəb axtarsan. Müjgan xanımın ölüm səbəbini öyrənib gəldi. Amma gəlişi sevgi gəlişi deyildi. Vicdanı rahatlatmaq üçün gəlmişdi. İndi də Nicat üçün eləmişəm deyib qaçmağından qorxuram. Emin. Keçən dəfə qızı qaçırdın. Nişanı sənə bir yaxına buraxmadın. Yenə eyni səhv eləmə. Kamran, hələ də nişanlıdır. O yüzden sənin qohumuna əvəl eləyibsə, deməli məsələ uşaq məsələsi deyil. Sən ona sevgisidir. Yəni, deyirsən o sevgi hələ də qalır. Sən istəməsiz qohumundan xəbərin olmazdı. Niyə? Çünki bu adam səni sevir. Bir dəfəli çıxarıb ata bilmir. Bilmirəm, yanılmaqdan qorxuram. Qorxmasan ondan görüş, danış. Heç çətirməyəcəksən. Bəs nişan? Onu yaddan çıxart. Üzdə söhbət eləyin. Əlində bu qədər səbəb var isən. Mən hazıram. Gülşen 100% gelmeyi istemedi. Dedi orada adam çok olar. Yas yerine gidebilmir. Emin gün evdedirse gidek Nicat'a deyek gidek. Ha evdediler. Niye geldi evi haber eləməmsən? Fərhadla aramızdakılara göre məndən düşmən olacaqsan. Səbəb Fərhad deyil. Nədir? Sən Ramiz'i tanıdığı ne vaxt demək istəyirdin mənə? Ramiz? Hə, sən göy bilmirsən söhbət kimdən gedir. Kimdən danışırsan sən? Bayaq söhbət elədiyin oğlan deyirəm. Hə? Əmim kızının köhnə yoldaşıdır. Nereden tanırsan sen?
Sən o Ramizi deyirsən, əmin oğlan odur? Deməli, mən gəlib sənə dərdimi danışıb ağlayanda sən gedib əmin qızına mən gülürdüz, hə? Sən mənim yanımda bir dəfə Ramizin adını çəkmişsən və göstərmişsən uzaqdan heç olmasa. Mən hardan bilim ki, bu o Ramizdir? Əmim qızı ilə aram yaxşı deyil, özün ağıllı qızsan. Yaxşı olsaydı sizin evdə qalmazdım. Mən sənin yanında Arazı görmüşəm, onu tanıyıram. Yəni, sənin sözündən belə çıxır ki, hamısı təsadüf idi, hə? Sən niyə oynayayım ki? Nə keçəcəkdi əlimə? Həm fikirləş də, əgər könüllə tərəf olsaydım, heç olmasa bir dəfə olsun sizi ayırmağa cəhd eləyərdim. Əksinə, sənə nə qədər məsləhətlər verirdim. Mən sevginin tərəfindəydim, Vəfa. İnanıb, inanmamaq sənə qalıb bundan sonra. Danışmalıyıq. Mənə quru sözlər lazım deyil, Fərhad. Başa düşürsən? Bu dəfə hər şey başqa cür olacaq. Nə olacaq? Hı? Anandan sonra indi atavı göndərəcək, sən üstünə. Anam üzüyü təsadüfən gördü. Mənim üçün fərqi yoxdur. Hər şey qutarıb onsun. Reyhan, xahiş edirəm. Fərhad, yaxşı gəl əvvəldən danışaq. Əslində, Eminlə aramızda heç nə yoxdur, amma sənin dediyivə inansaq, güvənəsə var. Və mən niyə onu yox səni seçim? Çünki mən səni Emindən daha çox sevirəm. Bu bəs eləyir səncə? Mən səni bu cür xasiyyətlə, bu murdar hərəkətlərlə, bu oyunlarla necə seçəm? Əsəbinə hakim olmayan adamı kim niyə seçər, Fərhad? Mən nə bilim ki, sabah sən mənə nəsə eləməyəcəksən? Necə etibar eləyim sənə? Beynində özünü inandırdığın şeylə mən necə mübarizə aparım? Bilirəm, başa düşürəm sənə. Düz deyirsən. Mən səhv eləmişəm. Amma söz verirəm sənə. Daha bir də belə şey olmayacaq. Hər şey tamam başqa cür. Lazım deyil. Mənə quru söz lazım deyil. Əgər bu rəqabət olmasaydı, indi sən mənə yalvarmaqdansa geri qazanmağa çalışardın. Vaxtında onu eləmədinsə, bundan sonra lazım deyil. Da qoy. Nə qəşən yığırsan sən bunu belə. Çox şükür sən, ay Allah, bu günləri də gördük. Nə qədər əzab oldu, nə qədər əzab oldu. Nazim əmi, mən gedirəm indi Nicat üçün yeməyə gətirməyə, siz də açsızsa gətirim sizə bir şey. Nicatın yeməyi hazırdı. Utandırırsan məni. Çox sağ ol. Saata baxdım, gördüm yeməyə vaxtı keçir. Daha sizi narahat eləmədim. Paltarınız təmizlikdən gəlib. Nə var, mən səni bundan qabaq niyə tanımamışam axı? Yaxşı, gedim Nicatın yeməyini gətirim. Çox sağ ol.
Ne olup? İçmisen yine? Sen zamanlı çay demleseydin evde çayımı içerdim. Ha, çok gülmeldi. Ayaz evdedir. İndi görürüm sen böyle görse gülmeye zarafatlar verebileceksen. Ne olup yine? Vefaya göre bugün desene. Başlamadı yine. Ne başlama? Deyirəm Ayaz evdədir. Heç olmasa git otağında uzan. Əl seç də məndən. Sənə görə demirəm. Ayaz görəcək, səsi evi bürüyəcək bütün. Bəs siz də qoymayacaqsınız bu xarabada oturaq. Dur, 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 dur. Nə deyir? Nə oldu? Hara gedirsən? Sənin səsin olmayan yerə. Ay, çox gülməlidir. Arazıydı o. Hə, getdi. Hara getdi? Hara? Uşaqlar çağırdılar, ora getdi. Abaqana dostlar avar olacaq da. Hə, Fidan. Şirkətə gələ bilirsən? Səndən bir kişiyə məsləhətləşmək istəyirəm. Yaxşı. Yaxşı. Kamran, haradasan? Tez evə gəl, deyəsən evə oğru gəlib. Belə sənin olan hər şey yavaş-yavaş mənim olacaq. Çıxmışam, gəlirəm. Kağızları hara qoyum?
Fəhva! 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 Reyhan. Bu defa ben danışacağım, sen kulağı asacaksın. Müjdan Hanım'ın ölüm sebebini öğrendin, geldin. Bu gelişin vicdan yükü değildi. Sen bize şans vermek istedin. Sonra bize ikinci şansı verdin, Nizat için donor oldun. Ondan sonra hiçbir şüphem kalmadı. İndi eminim ki sen beni sevirsen. Beni sevmeseydin bulağın ismini elemezdin. Gel her şeyi yattan çıkardı ve yeniden birlikte olalım. Bu şansımızdan istifade edeyim. Həqiqətən də aş mətbəximizin şah əsəridir. Amma süfrənin əsl yaraşığı onun başına toplaşanlardır. Hər birimizin həyatında yüksəliş və inmələr olur. Müxtəlif insanlar və olaylar həyatımızdan gəlib keçirlər. Bir şey də var ki, palıd ağacı kimidir. Kök adıb budaqlandıqca bizə güvən verib fərəhləndirir. Bu palıd hər zaman bizə dayaq olan ailəmizdir. Golden Crown hər bir Azərbaycan ailəsinə həmişə bir süfrə başında olmağı arzulayır.